Gənclərimiz narkomanlığın necə bir bələ olduğunu dərk edərsə, əlbəttə bu bələdən uzaq durar və ətrafını da ağ ölümdən qorumağa çalışar. Bununla bağlı mən istəyirəm biz bizim bu gün telefon zənglərimiz olacaq. Aqil Acalovla əlaqə saxlamaq bizimlə əlaqə saxlayardı və Aqil bəy bir idmançı olaraq və yur idman ustası olaraq və bir federasiyasının rəhbəri olaraq olaraq bununla bağlı narkotik vasitələrin satışı, gənclərin məhvili ilə bağlı böyük bir yazısı var idi və o yazını biz hətta Muğan televiziyasının saytında da qeyd etdik və Və bu saytda da o yazı tamilə qeyd olundu. Mən istərdim Aqil bəy bizimlə ə, bu yazını nəvadə etdi ki, bu yazını bir idman ustası olaraq yazdı və bu ə, ürək yanğısı ilə yazılan bir yazı idi və mən istərdim ə, gənclərin bu vəziyyətə düşməsini bizimlə də bölüşsün. Niyə bu hal baş verdi? Ə, niyə bəzən idmançılarımızdan da bu sala düşən ə, kəslər oldu və həqiqətən idman necə digərlər sahələrlə litirdilər, bədbəxt oldular. Mən bununla bağlı istəyirəm Aqil bəy ilə əlaqə saxlayaq. Allo. Allo. Salam, salam. Salam Aqil bəy, necəsiz? Təşəkkür edirəm. Siz necəsiniz? Çox sağ olun. Siz yaxşı olun. Bu gün biz çox bir aktual bir mövzunu dilə gətirmişik və sizin də bununla bağlı fikirlərinizi öyr öyrənmək istəyirdik. Çünki biz bir cəmiyyət olaraq hər birimiz narkomaniyaya yox deyirik, amma bunun üçün hansı işləri görürük? Bununla bağlı zəhmət olmasa sizin də fikirlərinizi alaq. Buyurun. İxtəbə də ondım ki, narkomaniya tək bir cəmiyyətin deyil, dinindən, dilindən, milli mənsubiyyətindən asılı olmayaraq bütün bəşər övladının dəladəsidir və onunla mübarizə bütün bəşəriyyətin xoçu üçün çox vacibdir. Ve təəssüflər olsun ki, bu son zamanlarda ah ölüm kimi ifadə etdiyimiz narkomaniya, yani e, nəinki Azərbaycanda, ümumiyyətlə bütün dünyada çox olur və təbii ki, bununla bağlı müəyyən e, mübarizə metodları var ki, dövlətlər aparırlar və e, bizdə də de çox sevindirici haldır ki, son zamanlar e, bilirsiniz, bu son günlərdə sosial şəbəkələrdə, saytlarda yayılan müstəlif mənbəli video, foto və mətn məlumatlarından görürük ki, bununla bağlı çox ciddi tədbirlər görülür və ə, bu tədbirlər get-getə də sərtləşir. Və bunu sevindirici haldır. Amma bilisiz necədir, bu ə, ümumi təşərrü, ümmi belə deyək, cəmiyyəti əhədə edən problem olduğundan Burda e, mən düşünürəm ki, bizim insanlarımız, bizim cəmiyyətimiz dövlətlə birlikdə həmrəy olmalıdır. Yəni bu elə bir bəladir ki, bununla təkcə dövlət mübarizə aparmamalıdır. Biz özlərimiz də, biz fərd olaraq bununla biz mübarizə aparmalıyıq. Və bununla mübarizə metodları əsas üç növdə ailədən başlayır. Yəni e, uşağı tərbie edəndə uşağı düzgün vaxtında düzgün iqtisadatməyə yönləndirmək lazımdır. İdmana yönləndirmək lazımdır ə baxmaq lazımdır ki, uşağın ə, nəyə daha çox həvəsi var, hansı istedadı, qabiliyyətləri varsa, o istiqamətə yönləndirib daha faydalı işlərlə, ə, belə deyək də, məşğulliyyətini artırmaq lazımdır. Və mən də bir idman ictimaiyyətinin nümayəndəsi olaraq onu deyə bilərəm ki, ə, elə ən vacib və ə, belə deyək, daha səmərəli metodlardan biridir, yəni ə, ki, uşaqlarımız yola düşməsindən, bunları idmana gətirməkdir. Yəni həm də bir şey deyim ki, əliha. Bəli, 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 biz sizi işitirik. Ha, öncəki müşahidələrə görə dediyim kimi, bilisiniz, bir xalqın əsas sərvəti onun insanlarıdır. Biz məhz bu günləri insanlarımızı daha sağlam, daha intellektli, daha uğurlu görmək istəyirik, istəyirik halda. Amma bu günləri çox təəssüflər olsun ki, ə belə hallarla da rastlaşırıq ki, gənclərimiz əla xüsusda çox ə, belə deyə ürək yanğısından deyə bilərəm ki, qızlarımız bəli. daha çox bu son zamanlar patı, şüşə və digər psixotrop maddələrlə narkotiklərin alətdəçisi olublar bu da nədən irəli gəlir. Yenə deyirəm, hər şey ailədən başlayır. Çünki Əli. insan birinci növbədə cəmiyyəti dəyişdirmək istəyirsə, birinci növbədə özü dəyişməlidir və öz ətrafını dəyişdirməlidir. Və bu baxımdan düşünürəm, burada birinci növbədə valideynlərin üzərinə çox böyük bir iş düşür ki, öz uşaqlarını vaxtında ə, düzgün istiqamətə yönləndirsinlər. Amma təəssüratlar olsun ki, baxırıq ki, bu günləri bəzi ailələr var ki, belə deyək, zorakçılıq metoduna əl atırlar. Bu da ki öz əsertini verir. Daha da ya uşağı məcbur edir ki, həmin gənci getsin intihar eləsin və ya getsin bu cür sonsuz romanlarda belə qeyd etdiyim kimi yayılan, qiyməti ucuz olan psixotrop maddələrə belə deyə ailədəki o. Bəli. Yəni çox. Bu qədər. Çox sağ olun Aqil bəy, minnətdaram ətraflı məlumat üçün. Minnətdaram sizə. Sağ olun. Teşekkür ederim milletler amirli. Sağ ol.